Əziz dostlar, dəyərli izləyicilər, hamınızı xoş gördük. Bu müqəddəs Ramazan bayramı günündə mən də öz arzularımı, diləklərimi çatdırmaq istəyirəm sizlərə. İlk növbədə bütün oruc tutan, niyyət eləyən vətəndaşlarımızı, insanlarımızı ürəkdən təbrik eləyirəm. Bütün müsəlman bacı və qardaşlarımızın Ramazan bayramını ürəkdən təbrik eləyirəm. Mən də son 30 gündə bir müsəlman olaraq oruc tutdum, dualar elədim, niyyət elədim Allahdan. Allah bütün dualarımızı, niyyətlərimizi qəbul eləsin və bu gözəl gündə, bu müqəddəs gündə mənə doğma olan, əziz olan bu səfalı təbiətin qoynunda, Qax rayonundayam. Öz ailəmlə, doğmalarımla, əzizlərimlə mənə doğma olan əziz qaxılarla birlikdə bu müqəddəs Ramazan bayramını qeyd eləməyə qərar gəlmişəm və bayram günlərində Qaxda olacağam. Mən bu müqəddəs ayda 11 ayın sultanı adlandırdığımız müqəddəs Ramazan bayramında ilk növbədə əziz şəhid ailələrimizi, qazilərimizi və onların ailələrini, Azərbaycan ordusunun əskər və zabitlərini ürəkdən təbrik edirəm. Çünki ilk dəfədir ki, Azərbaycan xalqı müqəddəs Ramazan bayramını bütöv bir ölkə olaraq, torpaqlarının son qarışı da erməni işğalından azad edilmiş, Xankəndidə, Şuşada, Kəlbəcərdə, Laçında, Ağdamda, Xocalıda üçrəngli Azərbaycan bayrağının dalğalandığı bir Ramazan günündədir. Bugün təsəvvür eləyin ki, işğaldan azad edilmiş torpaqlarımızda, məscidlərdə bayram namazı qılınıb. Bugün Gövhər Ağa məscidində bayram namazı qılınıb. Bu, böyük tarixi bir hadisədir. Bu hadisəni bizlərə yaşadan, bu qələbəni bizlərə yaşadan bütün şəhidlərimizə Allahdan gəni-gəni rəhmət diləyirəm. Qazilərimizə Allah can sağlığı və şəfa versin. Ordumuza, dövlətimizə, Ali Baş Komandanımıza Allah uzun ömür can sağlığı versin. Mən də bir vətəndaş olaraq, bir inanclı müsəlman olaraq bu müqəddəs Ramazan bayramında xalqımız üçün, dövlətimiz üçün, cəmaatımız üçün ən səmimi diləklərimi Allahdan diləyirəm. Qoy 11 ayın sultanı dediyimiz Ramazan bayramı xalqımız üçün, dövlətimiz üçün, ölkəmiz üçün yeni-yeni qələbələr, zəfərlər, ruzi bərəkət dolu, xoşbəxt bir ömür bəxş eləsin. Həqiqətən də ölkəmiz tarixi bir sınaqlardan keçdi. Son 30 illik erməni işğalı dönəmində hər zaman biri vardı, biri yox. Belə bir deyim var. Sevincimiz də yarımçıq idi. Ürəkdən sevinə bilmirdik, amma nəhayət bugün Azərbaycan xalqı olaraq başımız dikdi, alnımız açıqdı, torpaqlarımız işğaldan azad olunub və bu münasibətlə bir daha xalqımızı, insanlarımızı ürəkdən təbrik edirəm. Bugün Qax rayonunda da Ramazan bayramı günündə bayram namazı qılındı. Rayonumuzun, kəndlərimizin, mömin insanları bu bayram namazında bir araya gəldilər. Mən də bir mömin bir vətəndaş olaraq ilk növbədə xalqımıza, dövlətimizə ən səmimi arzularıma çatdırıram. Qax rayonu, qaxıllar mənim üçün əziz insanlardır. Ən səmimi arzularımı, diləklərimi qaxıllar üçün, Qax rayonu üçün diləyirəm. Çünki Qax rayonunda uzun illərdir öz həllini gözləyən bir sıra problemlər var. Qaxıllar bunu daha yaxşı bilirlər. Mən hər nə qədər qaxlı olsam da Bakıda yaşayıram. İlin əksər vaxtını ölkədən kənarda, xaricdə, Avropada keçirirəm. Amma Qax sakinləri, qaxlılar bu rayonda yaşayırlar. Bu rayonun çətinlikləri, qayğılarını hamıdan daha yaxşı bilirlər. Öz gündəlik həyatlarında yaşayırlar. Və bu baxımdan qaxlıların istəkləri var, diləkləri var. Tək özləri üçün, ailələri üçün deyil, bütün cəmaat üçün, qaxlılar üçün, rayon üçün gözləntiləri var. İnşallah qısa bir müddət ərzində qaxlıların bütün arzuları həyata keçər. Mən də bir qaxlı olaraq zaman-zaman bayramlarda, önəmli günlərdə rayona gəldiyimdə, kəndə gəldiyimdə qaxlıların üzünü hər zaman gülərüz görmək istəyirəm. Ən səmimi, ən gözəl, içdən gələn arzularımı bütün cəmaatımıza, qaxlılara, qax sakinlərinə çatdırıram. Allah sizi muradınıza çatdırsın. Allah bütün arzularınızı, dualarınızı, tutduğunuz orucları, etdiyiniz niyyətləri qəbul eləsin. Ailənizdə, ocağınızda, evinizdə, işinizdə hər zaman ruzi bərəkət bol olsun. Öpürəm hamınızı bu müqəddəs Ramazan bayramında, bu müqəddəs bir gündə. Mən də qaxdayam, sizlərlə birlikdəyəm.
Allah sizi var eləsin, Allah dövlətimizi, xalqımızı, prezidentimizi qorusun.